Öncelikle növrəm tam orta məktəbdə fəhlə işləyirəm. Təmizli işin əzabına baxdım. Bu ərazi təmizlənmişdi, ağacın xəzəri idi, bir də qırıq taxtalar idi. Xadimələr hamısı toplamışlar ki, mən də şeylərdim, səhər-səhər buna qorxurdum ki, yansıda qalmasın, bura zirzibil olmasın, təmizli işlə məşğuldur. O nötqəyə nəzərdən mən bunu şeyləmişdim, deyən olmamışdı, ya apar, səqiq yandı, ya belə bir şey deyən olmamışdı. Öyle özüm şeyləmişdi, təmizliyə görə yandırım da buna. Sonra elə yandır, bunlar bir beş dəqiqə yanmışdı, üstü qalmışdı, fövqələrdən gəldilər ki, bəs belə yanımızda da suyumuz vardı, ağrı tüşəyirtimiz adımız vardı. Onlar gəldi, söndürdü, tərtəmiz oldu hər bir şey. Elə bir iş yoxdur, xətalı bir iş yoxdur. Bu işi gördüyümüzə görə üzr istəyirəm. Bir də bu iş təkrarlanmayacaqdır, çox-çox üzr istəyirəm.